Bilirsinizmi, Azərbaycan dilini tez öyrənə bilərsiniz. Çünki tələffüzü çətin deyil. Azərbaycan dilini bilməklə Qazaq, Üzbək, Türk, Qırğız və Tatar dillərini başa düşmək olar. Azərbaycan dilində hər şey ciddi qaydalara tabidir. Demək olar ki, riyaziyyatdakı kimi. Azərbaycan dili inanılmaz rəngərəngdir və bu onun diqqətə layiq cəhətidir. Bir çox söz və ifadələr hərfi tərcümə olunmur və onlardan düzgün kontekstdə istifadə etmək üçün sadəcə olaraq bu dildə danışanlardan müəyyən ifadənin harda və necə tətbiq olunduğunu öyrənməlisiniz. Üstəlik, hər bir bölgənin Azərbaycan xalqının incə mənəvi quruluşunu aydın şəkildə göstərən özünə məxsus vurğu və fərqi ifadələri var. İndi sizə Azərbaycan dili ilə bağlı maraqlı faktlar danışacağım. Azərbaycan dili Azərbaycan Respublikasının dövlət dilidir və Azərbaycandan başqa Dağıstanda, eləcə də Gürcüstanın, Türkiyə və İranın bəzi bölgələrində də danışılır. Qaşqay ləhcəsi həm də Azərbaycan dilinin ləhcəsidir. Lakin bir neçə əsrdir ki, Azərbaycan dilinin ərazisindən ərazi cəhətdən ayrılmış və müstəqil şəkildə inkişaf etməkdədir. Həmçinin İraq, Türkmən dili bu dillərin yaxın qohumluğuna görə Azərbaycan dilinin ləhcəsi sayılır. Müasir ədəbi Azərbaycan dili Bakı və Şamaxı dialektləri əsasında inkişaf etmişdir. Dünyada əhalisi Azərbaycan dilində danışan şəhərlər var. Bunlar Bakı, Təbrizdir və Azərbaycan dilində ən çox danışan şəhər İranın paytaxtı Tehrandır. Azərbaycan dili Qafqazda ən geniş yayılmış dil. Türk dilləri arasında isə ikinci dildir. Bugün dünyada 50 milyondan çox insan Azərbaycan dilində ana dili kimi danışır və hər hansı bir tarixi şəraitə baxmayaraq onlar hələ də bir-birlə öz ana dilində sərbəst ünsiyyət qururlar. Şərqin üç məşhur şairi bu dildə yazıb yaradıb. Nəsimi, Füzuli və Xətai. Azərbaycan dilində böyük orta əsr ədəbiyyatı yaradılmışdı ki, bu da Türkiyə və İranda ehtiramla qarşılanır. Azərbaycan dili türk dilindən fərqli olaraq heç vaxt ciddi dəyişikliyə məruz qalmayıb. Əsrlər əvvəl əcdadları necə danışırdısa, azərbaycanlılar da elə danışırlar. Azərbaycan dili Qafqazda ən asan dillərdən biridir. İranda Səfəvilər dövründə Azərbaycan dili dövlət dili olub. Uzun müddət orduda da bu dildən istifadə olunmuşdur. Osmanlı türkçəsi müəssir türkçədən daha çox Azərbaycan dilinə yaxındır. Azərbaycan dilində yazmaq üçün Latin əlifbası Azərbaycanda, Kiril əlifbası Dağıstanda və Ərəb qrafikasından İranda istifadə olunur. 20-ci əsrdə yazı 3 dəfə dəyişilmişdir. 1922-ci ilə qədər əlavə hərflərlə ərəb yazısı istifadə olunurdu. 1926-1929-cu illərdə bu əlifba Latin əlifbası ilə əvəz edilmişdir. 1939-cu ildə Kiril əlifbası tətbiq olundu. 1991-ci ildə əlifba yenidən Latin əlifbasına çevrildi. Hər il avqustun 1-də Azərbaycanda Azərbaycan əlifbası və Azərbaycan dili günü qeyd olunur. Ölkənin cənubunda yerləşən Naxçıvan şəhərində ana dil əbidəsi ucaldılıb.
Azərbaycan dilində ilk yazılı abidələr 13-cü əsrə aiddir. Beləliklə, ədəbi əsərlərin ilk müəllifi 13-cü əsrin sonu, 14-cü əsrin əvvəllərində yaşamış Şeyh İzzəddin Həsən oğludur. Həqiqətən də, Azərbaycanın dilini və mədəniyyətini öyrənməklə siz bu heyrətəmiz ölkə ilə bağlı daha çox maraqlı faktları öyrənə bilərsiniz. Azərbaycan dilini bilən və öyrənən hər kəs bu dilə hörmət hissi aşılayır. Diqqətinizə görə təşəkkür edirik.